Boyun və baş nahiyəsindəki ağrılar həyəcan, əsəbilik, gözlərdə ağrı, hətta panik ataklara səbəb olur. Bu haqda Bioloji Təbabət İnteqrativ Müalicə Mərkəzinin nevroloq-osteopatı Aygün Məmmədova danışıb. Çox insanlar boyun ağrısından əziyyət çəkir və ovuşdurur, müxtəlif dərmanlar qəbul edir, ona köməyi olmur. Biz həkim kimi müayinə edən zamanı ənsədə 2-3 nahiyədə qulağa doğru nöqtələr var ki, hansı ki oradan ənsə siniri çıxır. Ənsə sinirinin nevralgiyası ilə ədəbiyyatda məşhur olan bu xəstəlik el arasında boyun miqreni də adlandırılır. Eyni ilə başda olan miqren kimi bir tərəfli, tutma xarakterli olur. Xəstənin gicgah təpə nahiyəsindən alına, gözə qədər gəlir, hətta gözdə də ağrı verir. Bu da insanlarda çox həyəcan, əsəbilik, hətta panik atak yaradır. Həkim bu ağrılardan necə azad olmaq olar, onu da izah edib. Mütəmadi gündəlik su miqdarını yəni azaltmamalıdırlar və çalışmalıdırlar ki, stresdən müəyyən onları qızıqlandıran faktorlardan uzaq olsunlar və özləri də elə iş şəraitində əlləri ilə boyun nahiyələrini yüngül masaj edə bilərlər. Boyuna müxtəlif yüngül hərəkətlər verməklə bu ağrıların və təşvişin, həyəcanın qabağını ala bilərlər. Nevroloq həmçinin baş və boyun hissəsini yaş saxlamamağı, açıq pəncərələrdən yaranan havalandırmadan uzaq durmağı və həkim müayinəsindən keçmədən ağrı kəsici vasitələri qəbul etməməyi məsləhət görüb.